Özünü Avropanın lideri hesab edən Macron qərbdə siyasi çaşqınlıq yaradır. Azadlıq beşiği kimi qələmə verilən Fransa heç də azadlıqla deyil, əksinə ölkələri buxova salmaqla məşğuldur. Artıq qitələrə belə fərq qoyulmur. Afrika, Yaxın Şərq və Avropada prosesdən nəsibini alıb. Macron rejimi bugün İsrail-Həmas qarşı durması və Rusiya-Ukrayna müharibəsində də qeyri-konstruktivliyi nümayiş etdirir. Cənubi Qafqazda da bənzər vəziyyət hökm sürür. Ermənistanın mühafizəsi və havadarlığı missiyasının öhdəsinə götürən Fransa regionda davamlı sülh və sabitliyə əngəl yaradır. Bütün cəbhələrə eyni anda sızmağa çalışan Macron bu siyasəti ilə özünün nə qədər qorxaq və cılız olduğunu göstərir. Az qala hər gün Rusiya-Ukrayna müharibəsindən danışan beynəlxalq ictimaiyyəti Ukraynaya dəstəyə çağıran Fransa prezidenti Kiyevə normal yardım etməyib. Tam tərsinə çoxsaylı vədlər verərək onu çıxılmaz fəlakətlərə sürükləyib. Fransa hakimiyyəti 2024-cü ilin yayında Ukraynaya qoşun göndərmək barədə düşünür. Şübhəsiz bu vəddə sözdə qalacaq. Parisin verdiyi sözdən boyun qaçırması bir mövzudursa, Macronun Ukraynaya səfərini 3-cü dəfə təxirə salması tam başqa bir mövzudur. Bugün dünyayı növbət dəfə qarışdırmağa çalışan Fransa və onun qeyri-səmimi rəhbəri Emmanuel Macron Rusiya-Ukrayna müharibəsindəki dağıdıcılıq ünsürlərinin daha da çoxalmağına çalışır və biz görürük ki, bütün etdiyi cəhdlərə baxmayaraq Fransa prezidenti Emmanuel Macron ümumiyyətlə elə bir siyasi cəsarətə malik deyil ki, özü Ukraynaya səfər edə bilsin və artıq biz görürük ki, neçənci dəfədir ki, Fransa prezidenti Ukrayna səfərindən imtina edir. Digər bir tərəfdən Fransa bugün dünyanın fərqli-fərqli coğrafiyalarında istismarçı siyasətini davam etdirir. Özü başqa ölkələrin ərazilərini, başqa coğrafiyaların sərhədlərini işğal altında saxlasa da, onun siyasəti ilə razılaşmayan, onun ikiyüzlülüyünü ifşa edən ölkələrə qarşı mübarizə aparmaq üçün öz etdiyi ədalətsizlikləri bəhanə kimi istifadə etməyə çalışır. Fransanın Azərbaycanla da münasibətləri qənaətbəxş deyil. Hər vəclə beynəlxalq hüquqa hörmət etmədiyini sübuta yetirən rəsmi Paris, münaqişə ocaqlarının çoxalmasında maraqlıdır, xüsusilə də Cənubi Qafqazda. Lakin regionda gedən proseslər Macron hökumətinin istəyinə çata bilməyəcəyini göstərir. Martın 14-də Prezident İlham Əliyev 11-ci Qlobal Bakı forumunun açılış mərasimində bir daha bəyan etdi ki, Cənubi Qafqazın müstəqilliyi tarixində heç vaxt sülh bu qədər yaxın olmayıb. Azərbaycan sülh prosesini davam etdirməyə hazırdır. Hər iki ölkənin xarici işlər nazirləri səviyyəsində görüşlər bərpa olunub və indi biz düşünürük ki, sülhə nail olmaq mümkündür. Biz bunu istəyirik. Biz tarixi ədaləti və beynəlxalq hüququ bərpa etdik və indi regionda düşmənçiliyə son qoymaq vaxtı yetişib. Fransa dünyada dağıdıcı siyasət həyata keçirməklə od üstünə benzin tökür. Bununla Macron aparıcı mövqeyə nail olmaq və nüfuzunu gücləndirməyi hədəfləsə də proseslər bu cəhdlərin əbəs olduğunu göstərir.